Having played solely for Karabakh during his career, loyalty is at the core of Garagaryev's beliefs. Though his journey to Baku, the city in which the club have been based since their relocation in 1993, was initially out of his control, he is now entirely devoted to his adopted home, having amassed over 400 appearances for Karabakh. One constant in the midfielder's story is coach Gurban Gurbanov, who took over in 2008. Under him, the club became the first Azerbaijani side to reach a UEFA Champions League group stage, while Garayev and his teammates have now become the first from their country to advance to a European knockout round where they'll face Marseille. In this new strand, we'll profile Europe's one club men, showcasing how their club has shaped them and how they have helped shape their club. We begin with Garayev. You want? Futbolun benim hayatımdaki yeri danışacak kadar değil. Danışacak kadar değil desem. Yani o kadar büyük, o kadar ehemmiyetli ki danışmaya bazen ihtiyaç duymuyorum. Çünkü seher gözümü açandan idmandı. Akşam yatana kadar hayatım idman, futbol. Okay, I bring my room. Mənim adım Qara Qarayevdir. Yarım müdafiəçi. Mən artıq 17 ildir ki Qarabağda çıxış edirəm. Mən bir klubun oyuncusuyam. Mən evin ən balaca uşağıyam. Və ilk öncələrdə təzə-təzə başlayanda ailəmin futbola negatif bir hissi vardı və müəyyən qadağalarla məni bu sahədən çəkindirmək istəyirdilər. Amma belə deyim, mübarizəm artıq sonunda qalib gəldi və atamın, ən birinci atamın yəni fikri artıq mənə qarşı dəyişdi. İndi daha çox indiki dövrdə güc alıram ailəmdən. Bu bizim xəyalımız olubdu. Uşaq vaxtı Çempionlar Liqası qrup uşaqlarla oynayırdıq. Sonradan biz orada oynadıq. Hətta birinci oyunumuz Stamford Bridge-də idi. Bu da bizim sonuncu oyunumuzdandır Kopenhagen'lə. Və o oyundan sonra əbədiləşdirmək istədim formamı. Çünki mənim idmançı kimi kariyeramın, düşünürəm, ən böyük uğuru elə Çempionlar Liqasında oynamağımdır. Yaxşı, sağ olun, ama eləlik. Sonra mən Bakıda qalmalı oldum. Bu da mənim təsadüf edir 1-2 yaşlarıma. Mən artıq gözümü açandan Bakı görmüşəm. Elə indi yaşadığım ərazidə böyümüşəm. Və Bakı artıq mənim üçün ikinci vətənim deyim də, belə də olduğum yer o. Belə qeyd etmək istəyirəm ki, mən özüm Qarabağlı olduğum üçün özümü dərk eləyəndən, özümü başa düşəndən Qarabağ adı üçün nəsə etməyə çalışmışam və bu məsuliyyət məndə uşaqlıqdan var. Bro, good morning. Thank you. Sən necəsən? Qarabağ mənə davranış öyrədib. Qarabağ mənə əxlaq verib. Qarabağ mənə özünü aparma qaydalar verib. Cəmiyyətdə məsuliyyəti, idmançı olaraq məsuliyyətim və digər bir çox faktlar var ki, Qarabağ bunu mənə verib.
güclü tərəfləri. İlk öncə deyərdim ki, Qarabağ bir klub, mən həmişə qeyd etmişəm, Qarabağ klub deyil. Qarabağ bir klubdan daha artıq bir komandadır. Максим Кара. Два касания, ребята. Два касания. И очень важно будет после потери мяча сразу прессинг, ребята. Нон-стоп, нон-стоп, нон-стоп. Симпл, симпл, Кевин. Пресс, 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 пресс. Нон-стоп. Клубум, мен истеяне кадар. Клубум, клуба, белə deyim, ehtiyac, mənə ehtiyac duyulduğu qədər mən bu komandadayım. Və nə zaman ki görürəm artıq kluba yardım edə bilmirəm, mənə ehtiyac yoxdur, o zaman da yəqin ki Qarabağda Məhsi kimi çalışaraq yenə də getmirəm.